Həndəsənin əsas anlayışları, poza yayınları, ə, deməli test 6 birinci sualdan davam edək. Birinci sualımızda ə, deməli yenə biz ə, yaza bilərik ki 120-nin qonşusu 60 dərəcədir. 120-yə qonşu bucaq 60 dərəcədir. Və 20 + 60 x/60 = x/70. Buradan deməli 120, 140 140-dan da deməli 140 = x/70. x = 140 - 70. Bu da 70dır cavabımız B variantı. Deməli keçək növbəti suala, ikinci sualımız İkinci sualımız da eyni qaydadadır. Burada bizə BSD ilə CD-in CD bərabər verilibdi. Ona görə hər ikisinə bir y bucağını yaza bilərik. Yenə qaydaya görə yazmaq olar ki, 40 / y / x = y / 70. Hər tərəfdən y-lər islav olacaq. Burdan x = 70 - 40 O da cavabımız 30 dərəcə verir. B variantı. 3-cü suala baxaq. 3-cü sualda deməli belə eləyə bilərik. Deməli 40-ın qonşu bucağı olsun 140. 50-nin qonşu bucağı 130. Cəmələri 180 olmalıdır. BDE bucağını bir alfa ilə yox, alfa veriləndə biz onu beta yazaq. Deməli, BD-y bucağını bir beta ilə işarə edək. Onda beta bucağını tapmaq üçün biz 360 dərəcədən çıxmalıyıq. Deməli, 140 və 130-un cəmi. Yenə qaydaya görə deyirik ki, deməli 140 beta və 130-un cəmi 360 olur. Onda betdan tapmaq üçün 140-la 130-u toplayırıq 270. 360-dan da deməli 270 çıxanda 90 dərəcə alınır. Yəni beta 90 dərəcədir, bunu tapdıq. Bizə alfa bucaq lazımdır. Göründüyü kimi alfa ilə beta tam bucağı əmələ gətirdiyi üçün alfa-nı tapmaq üçün 360-dan 90 çıxarıq. Bizə cavab 270 verər. D variantı. Keçək 4-cü suala. 4-cü sualda D1 və D3 bir-birinə paralel olduğu üçün BDY BDY ilə Deməli 100 dərəcəli bucaq daxili bir tərəfli bucaqlardır. Daxili bir tərəfli bucaqların da cəmi 180 dərəcə olduğu üçün 180-dən 100 çıxarıq. Deməli 180 - 100 80 alarıq. BD-i və CDB bucaqları bir-birinə bərabərdir. Onda CDB də 80 dərəcə olacaq. Alfa bucağı ilə də, alfa bucağı ilə deməli CDY bucağı yenə daxili bir tərəfli bucaqlardır. Deməli şəkildə göstərim. Deməli d, D2 ilə D3 bir-birinə paraleldir, CD də kəsəndir. Ona görə də alfa ilə CD-i deməli daxili bir tərəfli bucaqlardır. CD-i 2 ilə 80-i cəmi 160dır. Biz alfanı tapmaq üçün 180-dən çıxacağıq. 160-ı cavabımız 20 verir. Deməli alfa bucağı 20-yə bərabərdir. Cavab E variantı. 5-ci suala keçək. 5-ci sualda D1 və D2-ni paralel veribdi. Deməli bizdə x bucağı lazımdır. Biz x bucağı ilə onun qarşısında olan bucaq yenə qarşılıqlı bucaqların xassələrinə görə bir-birinə bərabərdir. Ə burda deməli D1 D2 paralel düz xətlər. Ə B də kəsəndisə də onda biz deyə bilərik ki, deməli 80 dərəcəli bucaqla x və 3x-ın cəmi daxili birtərəfli bucaqlardır. Daxili birtərəfli bucaqların da cəmi 180-dir. Onda x + 3x + 80 = 180 yazırıq. 4x 180-dan 80 çıxırıq 100. x 25 olar. Deməli ə, cavab oldu A variantı. 6-cı suala baxaq. 6-cı sualda ə, deməli, ə, birbaşa yenə düstur əsasında deyə bilərik ə, ki, alfa bucağı 120-40, yəni 80-ə bərabərdir. Belə də yaza bilərdik. Deməli burdan ə AB-ni paralel uzadardıq. Burada xarici bucağın xassəsinə görə biz deyə bilərdik ki, bu olsun deməli K bucaq BK sim deməli bərabərdir 120 - 40. -a. Deməli 120 - 40-a, yəni 80-ə. Da yuxarıda yazmışıq. Və BKC bucağı ilə də deməli alfa bucağı uyğun bucaqlar olduğu üçün, çünki D1 və D2-ni paralel verib, uyğun bucaqlar da bir-birinə bərabərdir, yəni 80 dərəcə yenə alınır. Cavabımız C variantıdır. Sonra keçək 7-ci suala. 7-ci sualda deməli bizə deməli verilib D1, D2, D3 paralel. Bucaqlar verilibdir və bizdən alfa bucağını istəyir. Alfa bucağı bu göründi görünən bucaqdır. Demə bu necə eləyə bilərik? İlk öncə belə eləyə bilərik. Bu 50 dərəcəli bucaqdan ə, deməli G nöqtəsindən D1, D2, D3 düz xətlərinə paralel düz xətt çəkərik və ə, onu da adlandırıq, olmayan bir hərf götürək. Burada N hərfi yoxdur. N hərfinə yazaq. Deməli ə, bucaq KGN. Deməli KGN bucağı 40 dərəcəli bucaqla çarpaz olduğu üçün 40 dərəcəyə bərabərdir. Onda bucaq deməli n g f sə 50 dərəcədən deməli 40-ı çıxırıq 10 dərəcəyə bərabərdir. Deməli yuxarı 40-dır. Aşağıdakı bucaq da 10 dərəcədir. İndi e nöqtəsindən bir həmin d1 d2 d3 düz xətlərinə paralel düz xətlər çəkək. Burda deməli şəkil yaranı həmin şəkli dedik. Bu görünən şəkildə deməli düstur əsasında deyə bilərik ki, deməli e, bu da olsun bir h. Deməli f bucaq f y h 70 - 10, yəni 60 dərəcədir. 60 dərəcə və y nöqtəsindən digər tərəfə də paralel düz xətt uzadaq. Burada da digər bir şəkildə görə həmin şəkli qeyd edək. Deməli, ə, daxili bir tərəfli bucaqların xassəsinə görə biz deyəcək ki, deməli 100 dərəcəli bucaqla ə, deməli bu ə, qeyd etdiyim bucaq daxili bir tərəfli bucaqlar olduğu üçün 180-dən də deməli 100 çıxırıq 80 dərəcə olur. Ə, və biz artıq burada bir-birinə bərabər olan Ə deməli bucaqların adları FED və DEB. Bucaqlarını tapa bilərik. Bunun üçün 180-dən 60 və 80-in cəmini çıxarıq. 180-dən 140 çıxanda 40 verir. 40-ı da 2 bərabər hissəyə bölərik, 20 dərəcə alınar. Deməli 20 və 20 Ə indi qaldı alfa bucağını tapmaq. Alfa bucağını da qeyd edək, yəni hansı şəklə əsasında tapacağıq? Deməli, deməli D3-nən, deməli bizim çəkdiyimiz h y bir-birinə paraleldir, D-yə də kəsəndir. Bunu D4 işarələyəcək. D3 D4-ə paraleldir. D3 D4-ə paraleldir dəyərə də kəsəndə. Onda alfa bucağının deməli 20 və 80-in cəmi daxili bir tərəfli bucaqlar əmələ gətirir. Onda alfa-nı tapmaq üçün 180-dən biz 20 və 80-in cəmini çıxmalıyıq. 20 + 80-i çıxaq, deməli şəklə görə onda biz alacağıq 80 dərəcə da bizə B variantını verir. Keçək növbəti suala. 8-ci sual. 8-ci sualda deməli D1D2 paraleldir. Yenə şəkildə gördüyümüz alfa bucağını tapmalıyıq. Burada da nə edə bilərik? Burada deməli C nöqtəsindən bir düz xətt çəkərik hansı ki, deməli D1 və D2-yə paraleldir. D3 adlandıraq. Burda D1 D2-yə paralel olduğu üçün, deməli, eee, bu olsun n. Bucaq BSN 130 dərəcəli bu 130 dərəcəli bucaqla daxili bir tərəfli bucaqlar əmələ gətirdiyi üçün biz 180-dən deməli 180-dan çıxacağıq 130-u. Buradan cavabımız 50 dərəcə verir. Deməli 50 dərəcə tapdıq. Və həmçinin biz deyə bilərik ki, deməli bucaq deməli BCY BCY 120 dərəcəli bucağın qonşusudur. Ona görə 180-dan çıxırıq Deməli 120 da 60 dərəcə alırıq. Onda biz NCY bucağını tapmaq üçün NCY bucağını tapmaq üçün 60-dan çıxacaq 50 bizə verir 10 dərəcə. Deməli biz artıq NCY bucağını, yəni 10 dərəcəni tapmışıq. İndi burada yenə bizdə şəkil yaranır. Deməli NCY və F deyic və FG düz xətlərinə bilə gətirdiyi şəkllə görə D və D1 bir-birinə paralel olduğu üçün biz deyərək ki, alfa bucağı ə, deməli 10 və 70-in cəminə bərabərdir, yəni 80 dərəcədir. 8-ci sualın cavabı da olur, deməli B variantı. Növbəti suala keçək. 9-cı sual. 9-cı sualda deməli 9-da deməli bizə D1-dikə D2-ci paralel verib. ABS 80-dir, CYF 130-dur. BSD və DCE bir-birinə bərabərdir. Yəni bunları XX yazaq. Biz deməli şəkil ə, a b b c -si, bir də c y ilə y əmələ gətirdiy şəklə görə deyə bilərik ki 2x = 80 / 130 - 180 e, bu da bizə 30 dərəcə verir. Burdan x-i alırıq 15 dərəcə 32-yə böldik 15. x 15-ə bərabərdir. Deməli digər bir şəklə görə onu da qeyd edək deməli khd de se s, s və ef deməli d2 və d3 bir-birinə paralel olduğu üçün biz ordan alfa bucağını tapa bilərik 130 - 15 = 115 dərəcə bu da 9-cu sualın cavabı c variantı <coughs> keçək 10-cu suala 10-cu sualdan. Deməli, 1-ci 10-cu sualda, deməli, D1-nə D2 paralleldir. Burada bərabər bucaqlarımız var, onları x və y ilə işarəliyəm. Xx yy deməli bizə alfa bucağı lazımdır. Burdan belə eləyə bilərik. Alfa bucağı ilə əvvəl ilk öncə belə şəkil çəkək. Deməli, 1-ci 27 dərəcəyə baxsaq, onda şəklini belə çəkərik. Əmin ol şəklə görə biz deyə bilərik ki, 27 dərəcə ə, deməli 2x və ə, yox, daha doğrusu x, 1x ilə. Deməli, bir dənə x ilə 2y-nin cəmidir. Deməli x + 2y bizə 27 dərəcə verir. Bunu digər bir şəkildə görədə, deməli, onda qırmızı ilə çəkək. Deməli, olsun 36 dərəcəni də çəkirik. 36 dərəcə üçündə deyəcəyik. Deməli, 36 dərəcə üçündə yaza bilərik ki, deməli 2x 2x plus y beraberde 36 derece. Ancak bize alfa lazımdı. Şimdi alfanı da qeyd edək. Alfa da deməli Alfa da deməli 2x ile 2y'in cəmidir. Alfamız demək 2x ile 2y'in cəmidirsə də de, onda deməli yazırıq alfa 2x üstə 2y Biz əslində x + y-ni tapmış olsaq, onda demək olar ki e, alfanı tapa bilərik. Bəs x + y-ni necə tapacaq? Bu, aşağıda yazdığımız iki bərabərlikdən sistem tənlik şəklində həll eləsək, alt-alta toplayarıq. Alt-alta toplayanda 3x + 3y = deməli 363 alınır. Burdan x + y 62 üçə böləri 21. X + y-nin 21 tapmışıq. Yerinə qoyarıq, 2-ni vurarıq 21-ə, cavab olar 42. Bu da B variantı. Keçək deməli növbəti suala. Mən 12-ci sualda 11, 10, onu yazıb 11-ə keçək. 11-ci sualda T1 də K-ya parallel idi. Deməli bizə veribdi de, ABC və CBD bucaqlarını bərabər. Onlara x yazaq. Başqa DFC ilə CFG-ni də bərabər verib, onlara da y, y yaza bilərik. ve bize lazım da alfa bucağını tapma ilk önce böyle yapabilirim burada e, demeli gelin de şekilini demeli D1 BD AB BD DF ve FG Əmələ gətirdiyi şəkliyə görə biz bu D bucağı haqqında deyə bilərik ki, bucaq BDF 2x və 2y-nin cəminə bərabərdir. Həmçinin biz digər bir şəkliyə görə onu da qeyd edək. Deməli, B sin BDF və C sin Bu şəkli görə deməli deyə bilərik ki, həmçinin BDF bucağı x + y + 30-a bərabərdir. Burdan x + y bərabər olur, deməli birbaşa elə 30 dərəcəyə. Biz x + y-ni tapmışıq. Onda biz BDF bucağını artıq bilirik. BDF bucağı 2 * 30, yəni 60 dərəcədir. BC 60 dısa da burada deməli üçbucaq deməli YDF-də xarici bucağın xassəsinə görə biz deyə bilərik 100 - 60 xarici bucağa qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Deməli 100 - 60 = 40 bu da bizə alfa bucağını verir. Deməli onda cavabımız olur deməli 40 dərəcə, yəni C variantı. Keçək 12-ci suala. 12-ci sualda D1 və D2 bir-birinə paraleldir. CD ilə də EF həmçinin bir-birinə paraleldir. CD ilə EF paraleldir, başqa bizə veribdir. Deməli, CBE ilə YBK-nı bərabər. Onlara bir x x yaza bilərik. Və başqa deməli, burada nə edə bilərik? Ə, deməli burda x bucağı, x bucağı haqqında ıı, həm deyə bilərik ki, deməli, qeyd edək onu şəkli. Deməli bu BK B-yi Y və FG. Bu gördüyümüz şəklinə görə deyə bilərik ki, x 50 - ə deməli alfaya bərabərdir. Həmçinin digər bir şəkildə görə, onu da qeyd edək. CD və EF bir-birinə paralel olduğu üçün bu qeyd etdiyim şəkildə görə də deyə bilərik ki, deməli onu da yazaq. X 150 - alfaya bərabərdir. Buradan ə, biz bərabərlik qura bilərik. 50 - α = 150 - α-ya. Daha doğrusu burda x α - 50 yazmalı idik birinci də. Bunu səhv yazmışıq. Onu düzəldək. Deməli x və 50-nin cəmi αdsa da onda x-i tapmaq üçün x = alfa - 50 yazırıq. Deməli alfa - 50 = deməli 150 - alfa-ya. Buradan da 2 alfa = 200-ə alfamız da bərabər 200-ə bölərik. 100 dərəcə C variantı. Deməli bu da oldu 12-ci sualın həlli. 13-cü suala baxaq. 13də 13də D1 və D2 bir-birinə paralleldir. BCD 100 dərəcəyə bərabərdir. Ə, deməli, CD-yi 80 dərəcədir. ABS və YKF bucaqları hər ikisi alfaya bərabərdir. Aha. -hə. Daha sonra deməli, ə, Bizə beta bucağını istəyir. Beta bucağı da bu gördüyümüz kimi bu bucaqdır. Burda necə eləyə bilərik? Burda D-dən bir paralel çəkərik. D-dən D1 və D2 paralel xətt çəkmişiksə, bu da olsun N. CDm bucağına deyə bilərik 100 - alfa. Digər bir tərəfdən də burda şəkil yaranır. Deməli KF FE D və D. Bu şəklinə görə D ilə D2 bucaqla, yəni KF bir-birinə paralel olduğu üçün biz orada deməli bucaq deməli N D E haqqında deyə bilərik ki, deməli alfa - beta-ya bərabərdir. Alfa - beta-ya bərabərdir. Bir də qeyd etmişik ki, CD n-də 100 - alfa-ya bərabərdir. Bu iki bucağın cəmi bizə 80 dərəcə veribdi. Onda yazarıq alfa - beta + 100 - alfa = 80. Alfalar bir-birindən ixtisar olur, islah olur, daha doğrusu. Burdan beta-nı tapaq. <coughs> beta da bərabər 20 dərəcə alınır. Bu da cavabımız olur ə a variantı. Keçək, deməli, növbəti sualın 14-cu sual. Demə, 14-cu sualda D1D2-yə paralel veribdi. AB-y YB-s-ə bərabərdir. Yenə qeyd edək, xx və həmçinin bizdə deməli BCD və DEF də bir-birinə bərabərdir. Onlar da bir y-lərlə qeyd edək. Bizə alfa bucağını tapmaq lazımdır. Burda nə edə bilərik? Burda deməli ilk öncə bu şəklinə görə şəkli qeyd edək. Mən çəkdim. Mavi rənglə qeyd etdiyim şəklinə görə deyə bilərik ki alfa bucağı x + y + 30 = və burdan da deməli x və y-nin cəmi bizə lazımdır ki, alfa bucağını tapa bilək. X və y-nin cəmi də d1 və d2 bir-birinə paralel olduğu üçün 2x ilə 2y daxili bir tərəfli bucaqlardır. Onda 2x + 2y bərabər 180 olur. Burdan x + y = 180-i 2-yə bölərək 90 dərəcə. x + y 90-dursa da yerinə qoyub tapa bilərik. Yəni 90 / 30 o da 11-ə 120 dərəcə verir. 14-cü sualın cavabı D variantı. Keçək 15-ci suala. 15-ci sualda əslində biz işləmiş şey sadə orada 3 düz xətt var idi və 3 düz xətt olanda düsturumuz belə idi. Və bunu elə 3 düz xətt kimi baxa bilərik. Ta ki bir nöqtədən çıxan 3 düz xətt hansı ki onlardan ortada yerləşəni bucağın təm bölənidir. Belə baxsaq ortanı siləcəm qarışıq düşməsindən. İlk öncə belə baxsaq deyə bilərik ki 28 və düstura görə 28 və 4y-nin cəmi bizə 4x-in 2-mizli, yəni 8x verir. Digər bir tərəfdən də onda qeyd edək. Deməli, gördüyümüz qırmızı rəngli olan şəkli görə də deyə bilərik ki 4x və 6x üstəgəl 4-ün cəmi isə bizə 4y-nin 2-mizli, yəni 8y verir. Bu ikisindən bir sistem tənliyi qrup həll eləyə bilərik. <coughs> Yazaq deməli 8x - 4y = 28 10x eləyir. 10x 10x - 8y = -4. Buradan biz y-i tapmalıyıq. İlk öncə x-i tap, sonra y-i tapa bilərik. Burda -2 qoyarıb -2-yə vursaq, deməli olar bir-birindən silah olacaq. Mənfi -16x ilə 10x topluyuruq -6x. Deməli bərabərdir mənfi -56 mənfi -4 mənfi -60 x də olur 10. X-ın qiymətini qoyaq və y-i tapaq. 28 ilə birinci də qoyuram. 28 + 4y = 8 * 10 = 80. Bunu birinci də qoyduq. Buradan 4 y beraber 80 28 çıxırıq. 52 y da alınır. 13 d variantı. Demeli 15. sualın cevabı oldu d variantı. Keçek 16. suala test 6'nın sonuncu sualıdır. Demeli 15. sualda bize D1 ve D2'ni paralel veribdir. Burda bərabər bucaqlar da var, onları qeyd edək. X, X, Y, Y. Əlfa bucağı üçün biz deyə bilərik ki, yəni şəklimizə görə onu qeyd edək. Alfa bucağı şəkildə göründüyü kimi, deməli X və Y-nin cəminə bərabərdir başqa nəniyə bilərik? Burada deməli bu BD-ni də uzadarıq. KF-i də uzadarıq. Burada kəşəllər kəşdikləri nöqtədən bir N deyək. Burada D1 və D2 bir-birinə paralel olduğu üçün ABD 2xdirsə də onda bucaq deməli k n d e, olacaq deməli 180 - 2x e f n sə 2 y-nin qonşusudur. Ona görə ona da yaza bilərik 180 - 2y deməli 180 - y 180 - x aldıq. Həmçinin deyə bilərik, burada 94 dərəcə bucağın qonşu bucağı 180-dən 94 çıxırıq 86 dərəcədir. Deməli, burada biz 4 dənə bucaq aldıq və həmçinin e f n d 4 bucaqlısında 4 bucaqlının daxili bucaqlarının cəmi 360 dərəcə olduğu üçün yaza bilərik 82 + 86 + 180 - 2y = 180 - 2x = 360 dərəcə. 180 180 360 verir. 360 ilə islah olacaq. Deməli 2x + 2y, yəni 2 * x + y = bərabər olur 82 və 86-nın cəminə. O da 168 verir. Buradan x + y-ni biz tapırıq, 168-i deməli 2-yə bölürük. 84 dərəcə alınır. Bizə alfa bucağı lazım idi. Biz alfa bucağını x + y kimi tapmışdıq. Elə deməli ə, cavabımız alfa bucağının qiyməti 84 dərəcə, yəni C variantıdır. İndi keçək test 7-yə. Demə testin alt nizahları, test 7-nin 7-yə baxaq. Test 7-nin birinci sualı Təsviyyətinin birinci sualında yenə düstur əsasında yaza bilərik ki, alfa ilə 120 dərəcəni toplayıb 40, ə, deməli 180 dərəcəni çıxanda cavabda 40 dərəcə alınır. Buradan alfa-nı tapmaq üçün 120-dən 80 çıxdıq, -60, 40-la topladıq 100. Deməli alfa-nın qiyməti 100 dərəcəyə bərabərdir. İkinci suala keçək. İkinci sualda ə, deməli E, bize D1 ve D2'ni paralel verip ABS 70'dir. MH o 70'dir. SDF FDB'ye beraberdi. Demeli SDF FDB'ye beraberdi. E, ve bize FYK yani alfa bucağı lazımdı. Buradan demeli yine böyle bir şey diyebiliriz. Demeli 70'in konusu Burda 110 dərəcədir. 110 dərəcə və bir də biz 110 dərəcə ilə 70 dərəcəni toplaya bilərik. 110. Deməli, sonra yarıya bölərik. Onda biz B yf bucağını almış olarıq. Deməli, bucaq yenə yəni düstura görə deyirik B y = 70 + 110 bölünsün 2. 180-ə bölürük 90 dərəcə alınır. Demə B 90dursa da, onda ə, həmçinin ə, deməli F Y M, yox F Y-da dursa bu H-dir. F Y H. Demə onda qeyd edək. Demə F Y H-də 90 dərəcədir bu bucağımız. Ə, biz burada deyə bilərik D1 və D2-yə paralel olduğu üçün deməli qeyd edək onları ə, D1 D2-yə paralel olduğu üçün bu 70 dərəcə ilə bu gördüyümüz bucaq da 70 dərəcə uyğun bucaqlardır bir-birinə bərabər olur. Onda alfa ilə 70-in cəmi 90dsa da alfa + 70 = 90sa alfa buradan 90 - 70, yəni 20 dərəcə alınır. Onda cavabımız olur B variantı. İkinci sualın cavabı oldu B variantı. Üçüncü suala baxaq. Üçüncü sualda bizə D1 və D2-ni paralel veribdi. ABS 70-dir. CD ilə FD-yi bir-birinə bərabərdir. X, x yaza. BC ilə də FCD bir-birinə bərabərdir, yəni y, y Ə burda deməli bizə alfa bucaq lazımdır. Biz 70 dərəcəli bucağın qonşu bucağını 110 yaza bilərik. 180-dan 70 çıxırıq. Eee, daha sonra bu qeyd etdiyim hissədə şəkildə mavi rəngli qeyd etdim şəkildə düstur əsasında yaza bilərik ki, 2x 2y və 110-un cəmi bizə 360 dərəcə verir. Buradan 2 * x + y = 360-dan 110 çıxırıq 250 dərəcə alınır. x + y-nin qiyməti 125 dərəcədir. Biz x + y-ni tapmışıq. İndi digər bir tərəfdən burada bir üçbucağımız var. F, C və D. FCD bucağı, FCD bucağı. bucağında deyə bilərik ki, deməli alfa, x və y-nin cəmi 180 dərəcədir. Üçbucağın daxili bucaqlarının xassəsinə görə x + y-nin yerinə 125 yazsaq, onda alfa-nı tapmaq üçün 180-dən 125-i çıxarıb bu da bizə verəcək cavabda 55 dərəcə, yəni e, c variantı. 4-cü e, suala baxaq. Dördüncü sualda D1 ve D2 birbirine paraleldir. Demeli D'ye B D'ye de K'ye paraleldir. A, B, C ile C, B birbirine beraberdir. ve D, Y, F, sendi. Bizden alfa bucağı yani B, D, K bucağını istiyor. Burada da ne diyebiliriz? Demeli e C CK ilə D-y. CK ilə D-y bir-birinə paraleldir. CK ilə D-y qeyd edək. AB ilə də FC bir-birinə paraleldir. Onda uyğun tərəfləri paralel olan bucaqlar haqqında deyə bilərik ki, eyn adlı bucaqlar bir-birinə bərabərdir. Şəkildən də göründük ki, bunlar eyn adlı bucaqlardır. Yəni 80 dərəcədir. E, CBA bucağı. E, ABS bucağı ilə də CBD bir-birinə bərabər olduğu üçün oru da 80 dərəcəni qeyd edə bilərik. E, daha sonra e, burdan deməli biz e, CD-yə paralel bir düz xətt çəksək, demə CD daha doğrusu e, D nöqtəsindən CB-yə E, CB-ni kəsən EF-ə paralel düz xətt çəkək. D De, nöqtəsindən deməli D1 və DK-yə paralel bir düz xətt çəksək, burada da deməli e, yenə bir e, dəqiqə onu da qeyd edək. Deməli CD EF-yə paraleldir. BC də bilirik ki, DE-yə paraleldir onda yenə uyğun bucaqların xassəsinə görə, həm də çarpaz bucaqlara görə də demək olar əslində. Çünki burada D1-nə bu da olsun D3 bir-birinə paraleldirsə də, bu gördüyümüz deməli bucaq da 80 dərəcə olacaq. E, 80 80 üçbucağın daxili bucaqlarının xassəsinə görə, yəni üçbucaq CDB-dən də dia bilərik ki, biz e, 180-dən C 680-in cəmini çıxarıq, 20 dərəcə alınır. 20 dərəcə bizdə deməli bucaq C D B-nin qiymətidir. 20 dərəcə. İndi alfa bucağını tapmalıyıq. Alfa bucağını da deməli D3-nə D2 paraleldir. D3 və D2 bir-birinə paraleldir. Onda bu C D F CD ilə CD ilə də 80 dərəcə, yəni DEF daxili bir tərəfli bucaqlardısadır. Yazarıq 20 + alfa / 45 + 80 = 180. -ə. 100 alfa da bərabərdir 100-dən də deməli 65 çıxanda 35 dərəcə cavabımız olur. Deməli A variantı. Keçəy növbəti suala. Deməli 5-ci suala baxaq. 5-ci sualda deməli D1 və D2-ni paralel verib. DS ilə də DS ilə deməli DS-ni qeyd edək. DS ilə FE bir-birinə paraleldir. D y kəsəndisə də burada onda 150 dərəcə ilə deməli D y bucağı daxili bir tərəfli bucaqlar olduğu üçün cəmi 180-dir. -də. 180-dən 150 çıxanda biz D y bucağını 30 dərəcə tapmış olacağıq. Və burada bu D nöqtəsindən D1 və D2-yə paralel düz xətlər çəksək, onda deyə bilərik ki, bucaq bu olsun N nöqtəsi bucaq deməli n d y bərabərdir 110 - 30 80 dərəcə deməli 80 dərəcə qeyd edirik cd ilə nd-nin cəmi bizə 150 dərəcə verdiyi üçün cd də 150-dən 80 çıxsaq 150-dən çıxaq 80 alınır 70 dərəcə Nü digər bir şəklinə baxaq. Yenə düstur var burada. A, B, B C, C və D və D-dən çəkdiyimiz D in düz xəttinə görə D1 düz xəttdir. Bu da olsun D3. D3-ə paralel olduğu üçün biz bu təsvirdən deyə bilərik ki 140 70-in cəmi 140-la 70-in cəmindən 180 çıxsaq alfa bucağını almış olarıq. 140 70-in cəmi bizə verir 210. 210-dan da deməli 80 çıxanda e, deməli alırıq 30 dərəcə. Bu donor B variantı. Keçə indi növbəti 6-cı suala. 6-cı sualda e, deməli D1 D2-yə paralleldir. AB də DF-ə paralleldir. Yəni AB-nin DF a b ilə d f qeyri dək bir-birinə paralleldir. və bizə lazımdır deməli y bucağını tapmaq. Burada deməli əslində burada birbaşa belə bir xassə ilə də deyə bilərik. Uyğun bucaq, daha doğrusu, uyğun tərəfləri parallel olan bucaqların xassələrinə görə bunu belə qeyd edək. Deməli, EF EF AB-yə parallel idi. E, BS D1 üzərində yerləşir. KY də deməli D2 üzərində yerləşdiyi üçün onlar da bir-birlərinə parallel idi. Uyğun tərəfləri parallel olan bucaqlar haqqında eyn adlı bucaqlar üçün deyə bilərik ki, bunlar bir-birinə bərabərdir. Yəni burdan aydın şəkildə deyə bilərik ki, l y-nin qiyməti 35 dərəcədir. Deməli, uyğun tərəfləri parallel olan bucaqların xassəsinə görə onda 6-cı sualda olur. Cavabımız C variantı. 7-ci suala keçək. Yəni 7-ci sualda deyir D1 D2-yə paralleldir ə yenə FC ilə BCD-ni bərabər verib F seriyə x yazaq. Deməli, daha doğrusu FCD B ilə BCD, aha. Xx yazdıq. Bizə alfa bucağı lazımdır. İlk öncə belə eləyə bilərik. Burda 50 dərəcəli bucağın qonşu bucağı 130 dərəcə olur. 180-dən 50 çıxırıq. Həmçinin şəkllə görə, deməli şəkli qeyd edək. EB, EB SC -si və CD düz xətlərinə mələgət etdiyi şəkildə görə dia bilərik 100 + 130 + deməli 2x bizə 360 dərəcə verir. Buradan 2x-i tapmaq üçün 360-dan çıxacağıq 230-u, bu olar 130. Buradan x-ın qiymətini biz 65 dərəcə tapırıq. Ə, e, bəs alfa necə taparıq? Alfa-nı da e, deməli şəkli qeyd edək. BA, BC və CD düz xətlərinə əməl gətirdiyi şəkli görə D1 D2 bir-birinə paralel olduğu üçün alfa ilə x daxili bir tərəfli bucaqlardır. X-i biz 65 dərəcə tapmışıqsa da alfanı tapmaq üçün e, 180-dən 65 çıxacağıq. 180-dən 65 çıxanda da cavabımız olur 115 dərəcə bu da bizə verir D variantını. Keçək 8-ci suala. 8-ci sualda deməli D1, D2-yə paralleldir, D3-də D4-ə paralleldir. Bizə lazımdır, deməli, hətta D5 də var burada. D3, D4, D5 üç düz xətt bir-birinə paralleldir. ABC-ni 40 verib, BCD-ni 126 əf ilə fy-yə bərabər bir-birinə bulara xx yazaq. kf-yə, yəni alfa bucağını istəyir. İlk öncə deməli belə eləyə bilərik. Deməli burdan biz b nöqtəsindən d3, d4, d5-ə paralel xətt çəkəri bu olsun n. CBN bucağı 120 dərəcə ilə 126 dərəcə ilə daxili bir tərəfli bucaqlar olduğu üçün 180-dən deməli yazarıq. Bucaq CBN bərabərdir 180 - 126 180-dən 126 çıxırıq, deməli olur 54 dərəcə. Deməli Yazaq 54 qeyd edək bura. Deməli biz B-ni D4 düz xəttinə, D3, D4, D5 düz xəttlərinə paralel çəkmişik. D1-də D2-yə paraleldir. Bunu da qeyd edək. Deməli D1-lə D2 bir-birinə paraleldir. Ə deməli burdan QY də QY də deməli B ilə paraleldirsə də ə, deməli ə, bizə lazımdır alfa bucağı. Biz 40-la 54-ü toplayırıq. 40-la 54-ü çünki 40-la 54-ü toplasaq 40 + 54 alınır 94 dərəcə. 40-la 54-ün cəmi 94 elədir. Deməli, ilk öncə belə eləyərik. Bu 2x ya 94 dərəcəyə bərabər olacaq. Uyğun tərəfləri parallel olan bucaqlara görə. Ya da ki, deməli bu 2x-lə 94 dərəcənin cəmi 180 verir. Bu iki haldan biri mümkündür. Çünki uyğun tərəfləri paralel olan bucaqlar üçün biz deyirik, əgər eyni adlı bucaqlardırsa, cəmləri 180-dir. Daha doğrusu, eyni adlı bucaqlardırsa, bir-birinə bərabərlər, müxtelif adlı bucaqlarsa, cəmləri 180-dir. Onda iki cür həll edərik. Hər ikinə baxaq, hansı uyğun gəlsə, onu da qeyd edərik. Deməli, yazarıq 94 = tutaq ki 2x götürsək, onda x-imiz olacaq 47. Biz alfa bucağının ə tapmaq üçün deməli onda 180-dən deməli bir dənə x-ı çıxmalıyıq 47-ni çünki burdakı deməli D5-lə D4 bir-birinə bir paralel. E, F-yə də kəsəndisə α və x daxili bir tərəfli ə, bucaqlar olur. Bu olur 133 dərəcə. Birinci halımızda 133 aldıq, ancaq cavab variantında yoxdur. Deməli ikinci hala baxa bilərik. İkinci halda 2x-lə 94-ün cəmi 180 verirsə, 2x-i tapmaq üçün 180-dən 94 çıxarıq. Bu bizə 86 verər. X-ınız olar 43 dərəcə. Bu dəfə də deməli yenə yəni, alfa-nı tapmaq üçün 180-dən 43-ü çıxarıq. Burada olar cavabımız 137. Deməli ikinci hal uyğun olan cavabımız cavab variantında var. Onda olar deməli 137 dərəcə, yəni E variantı ə keçə bilərik növbəti suala. Deməli, 9-cu sual. 9-cu sualda bizə D1 və D2-ni paralel veribdi. A, B və C bucağı 72 dərəcədir. BCD bucağı ilə, daha doğrusu, BCD bucağı 2m DS-yə bərabər. Yəni BCD bucağı DS-yə bucağın 2 mislidir. BCD-ni tapaq. Bax, birinci DC-y x yazaq. Deməli DC-y DC-y. Bucaqımız x-dir. Deməli BCD bucağı isə deməli BCD. Bax, BCD bu 2x olur. 2x-inə bərabərdir. Və başqa burda demeli sdk ile de sdk kd'yi birbirine beraber olarak bir ayfa ayfa yazabiliriz ee, ve ve bize lazımdı ayfa bucağını takma şimdi e, burada demeli e, burada demeli 90 derece verip onu kaydetmem ke vermədim. Deməli DF ilə C-yə bir-birinə perpendikulyardır. DF ilə C-yə bir-birinə perpendikulyardır. Onda burdakı düzbucaqlı üçbucaqlar yaranır. Biri e, deməli e, DF C3 bucağıdır. Digəri də deməli olsun C F K. Aha. Burada biz e, əgər e, deməli DF C bucağı dördüncü TF C üçbucağı düzbucaqlı üçbucaqdırsa da onda deyə bilərik alfa ilə x-in cəmi 90 dərəcədir. Alfa ilə x-in cəmi 90 dərəcədirsə deməli CFK üçbucağında da iti bucaqlardan biri alfa dərəcə, alfa olarsa onda digər iti bucaq da x-ə bərabər olmalıdır. Onda x yazırıq. Deməli hansı üçbucaqlara görə dedik, onları qeyd edək. Üçbucaqlardan biri oldu deməli dəf c alfa və x-ın cəmi 90 olduğu üçün digər, yəni f k c üçbucağında da iti bucaqlardan biri alfa dursa, digərini də x yazdıq. Burdan deməli ab bc bir də ck. Burda ck ilə ab də biri və d2 düz xətləri üzərində yerləşir. Yəni bir-birinə paraleldir. Onda 72 dərəcə ilə bu 4x'in cemi çarpaz bu cemi getirir. Ona göre değeri 72 beraberdir. 2x plus x plus x'e yani 4x'e x'imiz buradan olur. 72'ni bölürük 4'e 18 derece. x 18 ise alfanı tapma için 70 e, demel, alfanın x'in cemi biz kaydetmiştik ki 90 derece verir. Alfa üstü x beraber 90. Onda alfa-nı tapmaq üçün 90-dan biz çıxacağıq 18-i. Onda cavabınız olacaq 72 dərəcə. E, C variantı. Keçək 10-cu sualımıza. 10-cu sualda e, deməli e, bizdə D1 D2-yə paralleldir. E, və ABC SB-yə bərabərdir. ABC olaraq x x yaza bilərik və deməli ABD yox, ABD yox. A çəkdiyik. A, A yox, BD-yə, daha doğrusu BD-yə. BD-ninə də 7F. Bunlara da bir Y kubik yazaq. BD-yə də YDF bir-birinə bərabərdir. C7 50 dərəcə DFK bucağını bizdən istəyir. E, Burdan biz belə eləyə bilərik. İlk öncə deməli alfa bucağı üçün deyə bilərik ki, onu qeyd edək. Deməli təna qeyd edək. Deməli alfa bucağını biz tapmaq üçün nəyi tapmalıyıq? Demə buradan deyə bilərik ki, 2x-ləm x y fərqi bizə alfa bucağını verir. Yəni biz e, deməli y - x-i tapsaq əslində alfa bucağını tapmış oları e, və digər tərəfdən, digər tərəfdən burada deməli bizim üçbucağımız var. Kiçik bir üçbucaq var burada. E, deməli e, BDY üçbucağı, deməli üçbucaq BDE. Onu da qeyd edək. Bu üçbucaqda xarici bucağın xassəsinə görə biz deyə bilərik ki x y və 50-nin cəminə bərabərdir. Yəni buradan birbaşa x - y fərqi 50 dərəcə alınır. Alfa da 2x - 2y yazarıq 2 * x - y 2 * 50, yəni 100 dərəcə. Cavabımız D variantı. 11-ci suala baxaq. 11-ci sualda yenə D1 D2-yə ye paraleldir. D3-dən D4-ə paraleldir. Bizə ABF-lə, deməli YCB bucaqlarını verib, deməli ABF-lə, demə ABF-nə YCB bucağı, ABF 100 də YCB-nə də BSD bir-birinə bərabərdir. Qeyd edək bunları XX. Deməli D1 paraleldir dedik. Deməli D2-yə bunu qeyd edək. D3 də D4-ə paraleldir. Burda əslində deməli yenə uyğun tərəfləri paralel olan bucaqlar alınır. Ancaq burada heç AB bucağı 100 dərəcəyə düzdür, bənzəmir. Şəkildə biraz yanlışlıq var. Iı, bu ikisə uyğun tərəfləri parallel olan ancaq müxtəlif adlı bucaqlar olduğu üçün onların cəmi 180 dərəcə verməlidir. 2x ilə 100-ün cəmi 2x ilə 100-ün cəmi bizə ıı, 180 versə 2x-imiz 80, yəni x-imiz 40 dərəcə olar. Biz x-i 40 tapdıq. x-imiz 40 oldu. İndi alfa bucağını tapmalıyıq. Alfa bucağında D1 D2-yə paralel, BC kəsəndisə də on da istərsiz qeyd edək. Deməli D1 D2-yə paraleldir, BC də kəsəndir. BC də kəsən olduğu üçün deməli 100 / alfa / 40 bizə verməlidir 180 dərəcə. Buradan da alfa-nı tapmaq üçün 180-dən çıxacağıq 140-ı. Cavab olur 40 dərəcə. Yəni A variantı. 11-ci sualın cavabı oldu A variantı. Keçək indi 12-ci suala. 12-ci sualda D1 D2-yə paralleldir. ABF-nə CBF ABF CB və BF bir-birinə bərabərdir. Xx yazaq. Sonra ə, hətta x yazmaya da bilərik. Burda çünki elə birbaşa görürük bu D1 deməli ə, D2 ilə D1 paraleldir. BF də kəsəndir. BF də kəsəndirsə də elə bu ABF bucağı 70 dərəcəli bucaqla çarpaz bucaq olduğu üçün bu gördüyümüz bucaqlar 70 dərəcəyə bərabərdir. Hər ikisi ə başqa nə verib bizə? Başqa veribdir. BCD ilə CD-ni bərabər. BCD qeyd edək oları. Deməli BCD ilə CD-ni bərabər veribdir. Ə burdan da bizə alfa bucağı lazımdır. Onu da belə eləyə bilərik. Belə bir şəkil çəkək. Yenə düstur əsasında yazacağıq. O bərabər bucaqlara da x x yaza bilərik. İndi yazaq. Deməli, burada bizə lazımdır 170 70 70 140 dərəcə. 140-ın qonşusu bilirik 40 dərəcədir. Yazırıq 40 + x = x + alfa. Bu gördüyümüz şəkli əsasında deməli düstura görə yazırıq ki, 40-la x-in cəmi x-lə alfanın cəminə bərabərdir. Burdan hər tərəfdən x-lər silah olur alfa n alırıq 40 dərəcə. Elə bizdən alfa lazım idi. Deməli cavabımız olur E variantı. Keçək ə, deməli 13-cü suala. 13-cü sualda ə, deməli D1 D2-yə paraleldir. BS də D-yə paraleldir. Onları da qeyd edək. Deməli bu BC ilə D-yə bir-birinə paraleldir. Ə, onda Deməli, aha. Burda deməli e, BS -si ilə D birbirinə paraleldir. E, DF 130'dur, EFK da 130'dur. Bizə alfa bucağı lazımdır. E, biz burdan ilk öncə e, bu D-ni -yəni uzada bilərik. D-ni -yəni uzatdıq. Deməli yəni uzatdıq və burdan deməli yaza bilərik ki çünki 130-un qonşusu bizdə verir 130 dərəcəli bucağın qonşusu olur 50 dərəcə bucağı qeyd etdik. Sonra bu bucaq haqqında da deyə bilərik D1 D2-yə paralleldir. D1 və D2 bir-birinə paralleldir. D ee DM e, dem olsun. Aha DN olsun. DN-lə də BS bir-birinə paraleldirsə də onu da qeyd edək. Demə bu D1-n D2 bir-birinə paraleldir. ee BS-lə də DN bir-birinə paraleldir. Onda biz bu bucaqlar üçün deyə bilərik, eyni adlı bucaqlar bir-birinə bərabərdir. Yəni bura da 3 alfa qeyd edə bilərik. Ə, və növbəti dəfədə belə bir şəkil çəkək. Burda Y, F, K, K, M, bir də N. Burdan da biz yaza bilərik ki, deməli o 3 alfa + alfa / 50 130 dərəcəyə bərabərdir. 4 alfa bərabər, = 130dan 50 çıxarıq 80. Alfa bərabərdir 20 dərəcə olar. Bizə də alfa lazımdı. Deməli cavabımız olur B variantı. Keçəy növbəti sualımıza. 14-cı sual. 14-cı sualda deməli D1 ilə D2 paraleldir. Burda BCF 80, DEF 110 dərəcə. ABS ilə CBD. ABS CBD-dir. Xx yazaq. Sonra YFC Y, F C və C və C-y. Bunlara da y y yaza bilərik. Bir-birinə bərabərdir. Bizə alfa bucaq lazımdır. İlk öncə belə elyari burdan deməli Y nöqtəsindən D1 və D2-yə paralel düz xətt çəkərik. Deməli və bunu adlandıraq n. n e, yazaq. Demə bucaq deməli n e, y f 2y ilə daxili bir tərəfli bucaqlar olduğu üçün 180 - 2y-ə bərabər olur. Daha sonra e, bucaq d y n e, deməli e, 110 dərəcə ilə 180 - 2y-nin fərqinə bərabərdir. 110 - deməli 180 - 2y bu da 2y - 70 deməkdir. Bunu da qeyd etdik. Başqa. Başqa burada yaza bilərik ki, deməli deməli x və y ikinci cəmi 80-dir. Onu da qeyd edək hansı şəkildə görə deyirik mara bunu qeyd edək. X + y = 80. Biz alfanı tapmalıyıq. Alfa bucağını da qeyd edək. Deməli alfa = deməli 2x + 2y - 70-in cəmi Biz də x + y bilirik. Bunu onun şəkli də qeyd edək. Deməli burdan şəkli çəkəy. Hardan almışıq? Deməli 2x bir də həmin bu buran qeyd edək 2y - 70-dir bu. 2y - 70-n 2x-ın cəmi. Və yaza bilərik x + y - 70 ə, və burdan da deməli ki vura x + y-nin qiyməti 80-dir, -70, 160-dan da 70 çıxırıq. Deməli 160-70 onda olur cavabımız 90 dərəcə, yəni D variantı. İndi 15-ci suala keçək. 15-də 15-ci sualda deməli bizə D1 və D2-ni paralel veribdi. DYG 110d DEG 110 dərəcədir. YGD 50 dərəcəyə bərabərdir. Burdan dərhal yaza bilərik üçbucağın daxili bucaqlarının cəminə görə YDG bucağını 180 - 110 + 50 160 20 dərəcə. 20 dərəcəni qeyd etdik və burdan deməli ə bərabər bucaqlara hərflər yazaq. Bu olsun y. Baxın ki yazım. Bizə nə yazaq? Deməli y, y, y var olsun x, x. Biz burada deməli yaza bilərik ki, bunu qeyd edək. AB b və d-yə görə 2y x y e, deməli çarpaz bucaqların xassəsinə görə x + y + 20-yə bərabərdir. E, deməli, burdan da y - x-ımız bərabər olur. Deməli e, 20-yə y - x-in cavabı olur 20. Bəs alfa, bizdə də deməli CBG lazımdır. CBG bucağını qeyd edək. CBG C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B G C B y + x = suala. Başqa nə deyə bilərik burada? Həmçinin yaza bilərik deməli 2y-lə. Burada başqacür demə bu şəkildən də yaza bilərik. Bunu da qeyd edək. Demə buradan da hətta yaza bilərik ki 2yx + x 50 dərəcə ilə daxili bir tərəfli bucaqlardır. 180 - 50, yəni e, 130-a. 180 - 50 = 130 dərəcədir. 130 2yx + x yazaq. 2yx + x də 130-a bərabərsə də Bunları alt-alta toplasaq 3y = 150, y = 50 olur. İndi x-i tapmalıyıq. x də bərabərdir 50 - 20. Bu da 30 dərəcədir. Biz e, x + y-ni tapmalıyıq. Yerinə qoyaq. 50 üstəgəl e, x-in qiyməti 30-dur. E, cavabımız buradan verir. 80 dərəcə. Yəni B variantı. 15-ci sualı həll elədik. Keçək indi 16-cı suala. 16-cı sualda D1 və D2 bir-birinə paralel, ABCD-nin cəmi 460 dərəcə olarsa, E bucağını bizdən istəyir. Deməli, e, burada D1, D1-i uzadaq, bir də D2-ni uzadaq. E, bu iki dənə üçbucaq var. Bu üçbucaqları qeyd edirəm. Bu Üçbucaqlarda, demə, birinci üçbucağımızda A və B xarici bucaqlardı. Digər xarici bucaqda bu qeyd etdiyim bucaq olacaq. Həmin o bucaqda xarici bucaqların cəmi 360 dərəcə olduğu üçün biz yaza bilərik 360 - A + B. Digər tərəfdən də aşağıdakı üçbucaqda da C və D xarici bucaqlardı. Üçüncü xarici bucaqda biz yenə yaza bilərik 360 - C + D. Ə, həmçinin ə, burada deməli şəkli qeyd edək ə, bu gördüyümüz ə, mavi rənglə qeyd etdiyim şəkildə ə, 360 - α + b 360 - c + d və e-nin cəmi bizim 360 dərəcə verir. Bu bərabərliyi yazaq. 360

dəgər y bərabərdir 0. Burdan bu bucanın qiymətini bizə 460 dərəcə veribdi. E, y bucanı tapmaq üçün isə 460 dərəcədən biz çıxacağıq 360 dərəcəni. Bu da bizə 100 dərəcə verir. Deməli 16-cı sualda oldu cavabımız A variantı. Bu da e, deməli e, poza yayınları sonuncu test idi. Həndəsə əsas anlayışları açılar mövzuna uyğun. Deməli, sonuncu sualınız. Oldu 16.